İşğaldan azad edilən ərazilərdə icra olunan yol infrastrukturu layihələrindən biri də Toğanalı-Kəlbəcər isti su yoludur. Yol başlanğıcını Göygöl rayonunun Toğanalı kəndindən götürməklə Kəlbəcər rayonunun ərazisindən keçir. Layihənin müəyyən bir hissəsi isə Murovdağ ərazisinə düşdüyündən burada sürüşmə zonaları nəzərə alınaraq tuneldə inşa olunur. Tunel vasitəsilə Göygöl-Kəlbəcər yolunu daha qısa vaxt ərzində qət etmək mümkün olacaq. Yolumuz Kəlbəcərədir. Sərt döngələrə çatmamış diqqətimizi bu nəhəng layihə çəkir. Yay, qış demədən Qarabağın ən uzun tunelində işlər öz axarında davam edir. Biz də yolumuzu bu tuneldən salırıq. Göygöl rayonu Toğanalı kəndindən start götürülən Kəlbəcər yolunun uzunluğu 56 kilometrdir. Bu yolun uzunluğunun tunelə düşən hissəsi isə 12 kilometrə yaxındır. Hazırda isə tuneldə inşaat işləri davam edir. İşlər hələlik tamamlanmasa da, qaranlıq yolun sonunda bizi Kəlbəcər gözləyir. Onda deyək ki, tunelin əsas üstünlüyü Göygöl-Kəlbəcər yolunun daha da qısaldılmasıdır. Belə ki, əlverişsiz hava şəraitində təxminən Ömər aşırımına qalxıb inmək üçün 2-3 saat vaxt sərf olunur. Bu tunel vasitəsilə 20 dəqiqəyə Kəlbəcər ərazisinə daxil olmaq mümkün olacaq. Bildiyimiz kimi Kəlbəcər rayonu ümumiyyətcə, yəni ərazi baxımından Azərbaycanın ən böyük rayonlarından biridir və özünün özünə məxsus sərt iqlimi, qış iqliminə, keçilməz yollarına malik olan bir rayonlardan biridir və bu tunelin inşa olunmasında da əsas məqsəd ondan ibarətdir ki, bu Murov dağı aşırımını, Ömər aşırımını rahat şəkildə qarşı tərəfə keçmək bizim üçün təmin olunsun. Tuneldə təhlükəsizlik səbəbiylə çox irəli gedə bilməsək də xüsusi icazə ilə yol ayrıcına qədər piyada addımlayırıq. Tunelə giriş və çıxış tək tərəfli olduğundan burada geriyə dönüş üçün quraşdırılan keçidlər də gözümüzdən yayınmır. Kəlbəcərə uzanan bu yolda giriş və çıxış yolları artıq hazırlanmağa başlanır və aylardır ki, işlər burada davam edir. Hətta yol ayrıcıları da burada qoyulub ki, gələcəkdə insanlar bu yoldan istifadə etdikdə onlara rahat olsun. Murov dağı tuneli ümumiyyətcə, yəni dünyada inşa olunan ən uzun tunellərdən biridir və müasirliyi ilə seçiləcək inşallah tam təhvil verildikdən sonra. Məqsəd də dediyim kimi, yəni ondan ibarət olacaq ki, Göygöl rayonu istiqamətindən Kəlbəcərə doğru hərəkət edən bütün vətəndaşlarımız, nəinki vətəndaşlarımız, ölkəyə gələn xarici qonaqlarımız, turistlərimiz rahat şəkildə həmin istiqamətə çata biləcəklər. Qeyd edək ki, inşası bitdikdən sonra bu tunel tək Qarabağın deyil. Həm də dünyanın ən uzun tunellərindən biri olacaq. Ceyhun Səbahəddinoğlu, Ramin Mehdi, Rizvan Əkbərli, İTV Xəbər.